Ben bilirdim, sevsem seni, tale bize yar olacak. Yar eşitse yar diyeni, eşka etibar olacak. Quba Ben rayonunun bilirdim Qorxmazova kəndində hayatım, yaşayan Surəddin Kəbirovun 61 sevdiklerimi, yaşı var. yar 1978-ci olacak. ildə indiki Slavyan Universitetinin rus dili müəllimliyi fakültəsini bitirdikdən sonra ixtisası üzrə dərs deməyə başlayıb. 30 illik müəllimlik təcrübəsi olan qəhrəmanım eyni zamanda Azərbaycan, rus və tat dillərində mindən çox şeirin və bir sıra rəsimlərin müəllifidir. Yaradıcılığında daha çox qəzəl, rübai, dodaqdəyməz, təmsil və satiralara üstünlük verir. Şiirlərini layiq təxəllüsü ilə yazır. Bu mənada bu cür fikirlər məni həmişə cəzb eləyib və onları mən yaddaşıma köçürmüşəm. Surəddin Kəbirov deyir ki, onda olan bacarıq bir növ soy kökündən gələn qeyri-adi bir ənənə ilə bağlıdır. Şairin sözlərinə görə qohumluq əlaqələrində olduqları bütün ailələrdə dünyaya gələn uşaqlar ya əkiz, ya üçəm, ya da lal doğulurlar. Amma onların hamısı inanılmaz zəkaya sahib olurlar. Elə Surəddin layiq də dünyaya Əmrəddin və Cəmaləddin adlı qardaşları ilə bir yerdə gəlib. Üçəm qardaşların şeirlərindən ibarət 500 səhifəlik Vəlvələçay nəğmələri adlı kitabları da artıq çapa verilib. Kitabda Qorxmazoba kəndi və ona qonşu olan kəndlərin aşıq və şairləri haqqında məlumatlar da öz əksini tapacaq. Şairin öz şeirlərindən ibarət Xoşbəxt Olun İnsanlar adlı kitabı isə çapa hazırlanır. Evlad be moy Pierre tacı, insan be insan mehtacı ve herkes nasihat boşu. Zır agura numu kure, kok tohaya nakşu dure, haram meyer, halal mure, maya nutu, zahmet boşu. Şəhid Nurəddin Rzayev adına Əsparasti kənd tam orta məktəbində rus dilini tədris edən Surəddin Kəbirov, rus şairi Puşkinə Qoy bulaq çağlasın adlı şeir də həsr edib. İsti su bulaqları, xəstələri sağaldır, cəzbedir qonaqları. Molla Nura güc verib, burada cəngi havası, məşhur qaçaq mayılın buradadır mağarası. Şairin 37 yaşlı oğlu Niyaməddin Xalis isə şeirlərinin sayına görə atasını üstələyə bilməsə də, 8 xarici dil bilməsi ona bir sıra xarici ədəbiyyatı tərcümə etməyə imkan verir. Niyaməddin Xalis rus, tacik, əfqan, fars, alman və millətlərarası dil olmaq məqsədi ilə yaradılan Esperanto dillərində sərbəst danışır. Ömər Xəyyamın rübailərini tacik dilindən, Nizami Gəncəvinin Sənsiz Qəzəlini fars dilindən, o cümlədən Ukrayna şairi Taras Şevçenkonun Kör Qadın əsərini tat dilinə tərcümə edib. O həmçinin millətlərarası vahid və rahat danışıq dili yaratmaq məqsədi ilə uzun illər araşdırmalar aparıb. Bununla da Vollanco adlandırdığı yeni dilin layihə formasını yaradıb. Bilirik ki, dünyada beynəlxalq dil kimi ingilis dili daha çox işlənir. Amma ingilis dili hamı üçün doğma deyil. Orada bütün xalqların sözləri öz əksini tapmır. Amma bütün xalqların sözlərindən istifadə edib belə bir köməkçi ünsiyyət vasitəsi yaratmaq olardı. Və bununla bağlı mən bir layihə hazırladım. Hətta onun dərsliyi üzərində də bir qədər çalışdım. Yəni onun bir neçə dərsini hazırladım. Dil Azərbaycan Milli Elmlər Akademiyasının Dilçilik İnstitutunda 2 saat müzakirə olundu. Lakin Niyaməddin Xalisin bu istiqamətdə gördüyü işlər müəyyən səbəblər üzündən yarımçıq qalıb. Qeyri-adi zəkaya malik olan bu gənc hal-hazırda dil ədəbiyyat fənnini tədris etməklə yanaşı, həvəskar şagirdlərə xarici dillərdə yazıb oxumağı öyrədir. Sərvər Abdullayev, Yusif Məmmədov, Quba.